Hörmətli müştərilər, sizləri yenicə istifadəyə verilmiş Hikmət Elektronikstən salamlayırıq. Yeni istifadəyə verilmiş mağazamızın ikinci mərtəbəsində uşaqlarınız üçün hər zövqə uyğun kalyaskalar, manejlər, tək çarpaylar, yemək stolları və elektron nəğdləri nəqd ödənişlə və ya hissə-hissə əd edə bilərsiniz. Satılan məhsullara tam şəkildə zəmanət verilir. Əziz müştərilər, yolunuzu gözləyirik. Ünvan, Zərdab rayonu mərkəzi xəstəxananın yaxınlığı.